Korkusu Mehmet Ali'nin ölüm haberi daha çok bu zonalı Hacı Sultan'ı kədərləndirib. Deyəcəksiniz ki, Sultanın Mehmet Ali ile ne alaqası, ama söhbətimiz zamanı elə məqamlar üzə çıxıb ki, elbette ki, bunları dinləmək, görmək maraqlı olacaq. Dünya boksunun canlı əfsanəsi, boksun kralı Mehmet Ali. Milyonların pərəstiş etdiyi bu idmançı dünyanın dörd bir tərəfində, eləcə də Azərbaycanda böyük şöhrət sahibi idi. İdmançının ən böyük pərəstişarlarından birinin isə Bakının Buzovna kəndində yaşaması, həm də ruhani olması yəqin çoxlarınıza təcrübli gələcək. Amma bu faktı. Söhbət Buzovnadakı Cümə Məscidinin axundu Hacı Sultan Əlizadədən gedir. Hətta o 1997-ci ildə tanınmış boksçu haqqında kitabda yazıb. Bəs görəsən din adamını boksçu ilə bu qədər yaxınlaşdıran nədir? Özünü eşidək. Qəzetlərdə artıq mütəmadi onun haqqında məlumatlar gedirdi. Mən o qəzetləri yığırdım. İndi heç çox su saxlamışam. Xüsusiyyətləri xoşuma gəlir, mərdliyi, sülhsevər insandır, insanpərvərdir. Ara getsə, məsələn, albomunda şəkillərinə baxsaq, haqqında yazılar oxusaq, zindanda olanları gedir başa çıxır. Məhəmməd Əlinin İslamı qəbul etməsi Hacı Sultanı onun haqqında kitab yazmağa həvəsləndirib. Bu vaxta kimi pərəstiş etdiyi idmançı haqqında topladığı məlumatlar nəticədə boksun şahı Məhəmməd Əli kitabının ışıq üzü görməsinə səbəb olub. Boks Federasiyası prezidenti o vaxt Ağacan Əbiyev idi, həm də idman institutunun rektoru idi. Dedi ki, yaxşı olar əl yazmanı aparırsansa ona verəsən. Dedi ki, doğrusu gözləmirdim. Kitab çox xoşuma gəlib. Və çox xoşuma gəlib, həm redaktor eləmişəm, həm də ki, ön söz yazmışam kitaba. Bir müddət sonra Hacı Sultanın pərəstiş etdiyi idmançı ilə görüşmə imkanı da yaranıb. Müəyyən problemlər üzündən bu görüş baş tutmayıb. İdmançı ilə görüş baş tutmasa da Məhəmməd Əli öz pərəstişkarına imzalı fotosunu və 300 fotodan ibarət albomunu göndərib. Bu tarixi hadisəni isə müsahibimiz belə xatırlayır. Həmin o albomda iki yerdə imza qoyuldu. Bir albomun üstündə yazılır. Özü onun imzası bizim latın dilində. Biz yazırıq latında Muhammed Ali deyib o Ağaca Nəbiyev ki, bir də bu şəklin altında qoz gedirəm, əlində Quran 64-cü ildə İslamı qəbul etmək mərasimi. Onun altında seçib deyib, verərsən müəllifə, deyərsən ki, mən öz əqidəmdə dayanmışam. İyunun 3-də 74 yaşında dünyasını dəyişən əfsanəvi boksçunun ölümü pərəstişkarını kədərləndirib. Hacı Sultan da əfsanəvi boksçunun 3 mərasimi ilə əlaqədar ehsan süfrəsi açmağa qərar verib. O necə aparırlar xəstəxanaya, qızı necə onun başında, artıq gördüm ki, bir ixtiyarı ağlayıram o. Ki, o istəyimdən, məhəbbətimdən ki, gördüm, ağlayıram. Bu günü də həsr elədik onun xatirəsinə və onun adına süfrə açaq, iftar süfrəsi verək oruç tutanlara, qoy həm də xatirəsini yad edək. O bizdən də bir savab olsun. Qeyd edək ki, Məhəmməd Əli peşəkar ringdə 61 görüş keçirib və 56-sında qalib gəlib. Əhməd Məmmədov, Ramin İsmayılov.